Məqsədimiz hökumət, QT, biznes tərəfdaşlığı, beynəlxalq təcrübə mövzusundadır. Və bu tədbirdə 8 dövlət qurumundan nümayəndələr təmsil olunubdur. Təbib, Dövlət Reklam Agentliyi, İçəri Şəhər Dövlət Qoruğu, KOBIA, QT Agentliyi və digər qurumlar. Eyni zamanda bizdə biznes nümayəndələri var, qeyri-komersiya qurumlarının, QT-lərin nümayəndələri var. Və video bağlantı vasitəsilə xaricdən 3 ekspertimiz toplantıya qatılır. ABŞ-dan xanım Natali Burjali, o qeyri-komersiya hüquq üzrə Beynəlxalq Mərkəzinin vitse-prezidentidir. Bu sahədə çox tanımış ekspertdir. Rusiyadan Darya Milaslavskaya hüquqşünasdır və bu sahədə qanunvericilikdə dəyişikliklərin edilməsində çox böyük onların rolu olubdur. Və Qazaxıstandan Gülmürə xanım iştirak edir. Və bizim iştirakçılar hər üç ekspertin təqdimatını dinlədilər, çox yaxşı müzakirələrimiz oldu və biz ümid edirik ki, bu müzakirələr nəticəsində həm ekspertlər bizim Azərbaycanda olan təcrübə haqqında məlumat əldə edərlər, həm dövlət qurumları öz aralarında təcrübə mübadiləsi edərlər və eyni zamanda xaricdə tətbiq edilən qabaqcıl təcrübələri ölkəmizdə tətbiqi barədə düşünələr. Hükumət bizneslə və QT ilə kifayət qədər əməkdaşlıq eləyir, amma düşünürük ki, bu əməkdaşlığı daha da inkişaf elətdirmək olar. Cəmiyyətimiz naminə və ümumilikdə ictimai iştirakçılığı təmin etmək baxımından həm bizneslə məsləhətləşmələr aparmaq olar, həm qeyri-hökumət təşkilatları ilə daha səmərəli məsləhətləşmələr eləmək olar və eyni zamanda burada bir komponent də biznesin QT-ləri dəstəkləməsindən gedir ki, bu da korporativ sosial məsuliyyət konsepsiyasına söykənir və bu konsepsiyanın Azərbaycanda inkişaf elətdirməsinə ehtiyac var və tədricən bu proses olacaqdır. EXOF layihəsi çərçivəsində təşkil olunan hökumət, dövlət, vətəndaş cəmiyyəti və özəl sektorun əməkdaşlığına həsr olunmuş konferans və bugünkü müzakirələr olduqca faydalıdır. Bu müzakirələrdə səslənən təqdimatlar, xüsusən Rusiya təcrübəsinin öyrənilməsi, Qazaxıstan təcrübəsinin təqdimatı və eyni zamanda Natalya xanımın təqdimatında bununla bağlı Avropa ölkələrinin qanunvericiliyi və o cümlədən Amerika təcrübəsinin bölüşülməsi Azərbaycan praktikasını təkmilləşdirməyə imkan verir. Azərbaycanda hükumət, vətəndaş cəmiyyəti və biznes tərəfdaşlığının müxtəlif nümunələri var. Lakin bizi daha çox narahat edən vətəndaş cəmiyyəti ilə özəl sektor arasındakı kommunikasiyanın zəif olması, əməkdaşlığın zəif olması və ən vacibi bu əməkdaşlığın və kommunikasiyanın hal-hazırda Azərbaycanın iqtisadi inkişaf proseslərinə və həyata keçirilən islahatlar prosesinə adekvat olmamasıdır. Bu baxımdan biz düşünürük ki, yeni təşəbbüslərə ehtiyac var, əlavə səylərə ehtiyac var və eyni zamanda hesab edirik ki, hökumət də bu istiqamətdə stimullaşdırıcı tədbirlər barədə düşünməlidir. Bununla bağlı müxtəlif vaxtlarda vədlər olub. Azərbaycan 2020 Gələcək İnkişaf Konsepsiyasının 9-cu bəndində bununla bağlı konkret müddəalar və hökumətin baxışı açıqlanıb. Təəssüf ki, bu reallaşmadı və bildiyiniz kimi, bu il Azərbaycan Respublikası Prezidenti tərəfindən Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyi yaradıldı və həmin agentliyin nizamnaməsində xüsus olaraq qeyd olunur və Prezident fərmanının preambulasında da xüsus olaraq qabardılır ki, bu agentlik özəl sektorla vətəndaş cəmiyyət əməkdaşlığını təşviq etməlidir və preambulada da qeyd olunur ki, bununla bağlı hökumət də üzərinə düşənləri etməlidir. Ən vacib məsələ bu ortaq nöqtəni tapmaqdır. Məhz ictimai təşəbbüslərin dəstəklənməsi, ictimaiyyətlə fəal kommunikasiya, biznes, hükumət və vətəndaş cəmiyyətin ortaq maraqlarını tapmağa və cəmiyyətdəki sosial tarazlığı bərpa etmək imkanıdır.